Qonşu bucaqlara ait bir dənə də tapşırıq. Qonşu bucaqlardan biri o birindən 4 dəfə böyük olarsa bu bucaqları tapın. Tənlik qururuq. Emil buyur. Kiçik bucaq x-dir, böyük bucaq 4x-dir. X üstə gəl. Emil nə yazsan? 4x. X üstə gəl 4x. Emil. X üstə gəl 4x bərabərdir. Aha. Bunları toplayalım. Aha, neçə elədi? 5x bərabər 180. Beraber 185 bölümünde 180. 75. 180'i 5'e bölürük Emil. 185 bölümünde Eləyir 36. Aha, 36. Altını yaxşı yaz. Aha. Biri deməli kiçik bucaq neçə dərəcəli oldu Emil? kısa bucak 36. 36 dərəcə. 36 yazırıq sadəcə olaraq. 36 dərəcə. Dərəcəsini də yaz Emil. Aha. Böyük bucaq neçə dərəcəlidir? Neyləyəcəyik? Necə tapacağıq? 536 bu çıktı. Aha, böyük bucağı tapmaq üçün 36-nı vuracağıq 4-ə. Yaz 36 vurulsun 4. Alt-alta vur elə Emil, əvvəl tap onu. 144 dərəcəli oldu. Böyük bucaqda 144 yaz ora. Yox, sadəcə olaraq 144 yaz Emil. Aha. Deməli kiçik bucaq oldu 36 dərəcə, böyük bucaq oldu 144 dərəcə. 36-nı 4-ə vuracağıq. O da eləyəcək. Böyük bucağı tapdıq 144 dərəcə.